Biyasuvar rayonunda ağır yol qəzası baş verib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, hadisə səhər saatlarında yeni Ələt Astara avtomobil yolunda qeydə alınıb. Belə ki, mikroavtobusun yolun kənarına aşması nəticəsində bir nəfər həlak olub, 6 nəfər isə yaralanıb. Yaralılardan 4-ü Biləsuvar, 2-si isə Cəlabad xəstəxanasına aparılıb. 4 nəfərin kimliyi isə məlum olub. Bunlar Astara rayon sakinləri 1981-ci il təvəllüdlü Süleymanov Natiq Baloğlanoğlu, 2005-ci il təvəllüdlü Rəqsanə Süleymanlı, 1982-ci il təvəllüdlü Qəhrəmanova Əsmər Akif qızı və Masallı rayon sakini 1982-ci il təvəllüdlü Məmmədov Ruslan Mahmudoğludur. Ölən və digər yaralıların şəxsiyyəti müəyyənləşdirilir.